Adım Fəriddir. Hə. Neçə yaşın var Fərid? 14 yaşım var. Hə. İndi nəylə məşğul olursan sən? Hel qabı yığıram. Niyə hel qabı yığırsan? Buna səbəb nədir? Çünki anam matəm ölüb ona görə. Nə vaxt ölüb anacan? Martın 8-i. Keçən ilin? Yox, bu. Bu ilin martın 8-i, 7-8 aydır. Hə. Bəs atan? Atam da, anam da. İkisi də? Qəzada ölüblər. Hə, avariya çıxırdı. Aha. Sən indi kimdən qalırsan evdə? Bacım, qardaşım. Bacın qardaşının. Qardaşın neçə yaşı var? 2. Bacın bəs? 15. İndi küçədə qalırsınız, yoxsa evdə qalırsınız? Kiraya qalırıq, amma indi kiraya pul verməsə evdən qovacaqlar. Nə qədər borcun qalıb kiraya? 20 manat. 20 manat çatmır. Hə. İndi nə qədər yığmısan? 13 manat. 13 manat yığmısan. Kimlər kömək edib sənə 13 manata? Adam. Hə? Gələn gedən adam. Gəlib gedən adamlar. Bəs bu hel qabından günə nə qədər qazanırsan? 2 manat, 3 manat. 2-3 manat. Bununla nə edə bilirsiniz? Bəs dolanmağı nə edirsən, yemək içməyi? Zibilikdən tapıram. Hel qabları. Başqa nə yığırsan? Yemək də zibilikdən tapıram. Çörək, qatı. Yeməyi də zibilikdən tapıb yeyirsən. Hə. Bəs inadda olur ki, kalbasa tapıram. Kalbasa da tapırsan, tapanda yeyirsən. Yaxşı bir şey deyim, bax bu vəziyyətdə bilirsən ki, zibillikdən tapılan əşyalarda xəstəlik də ola bilər. Acından axı ölməyəcək. Acından ölməmək üçün bu yolları atırsan. Bacın işləyirmi? Onun 15 yaşı var da deyirsən. Qardaşın neçə yaşı var idi? 2 yaşı var. Qardaşıma kim baxır indi? Bacım. Bacın. Bax, bizim indi televiziya çəkirik də səni. Sənə kömək lazımdır ümumiyyətlə. Dövlətdən iş kömək alırsan mı? Yardım alırsan mı? Pensiya. Nə qədər alırsan? 100 manat. 100 manat. Nəyə görə alırsan onu? Ürəyim xəstədir, ona görə. İndi xəstəlik var. Bəs ürəyin də xəstədir, zibilliklərdən də bunu yığırsan. Riskli deyilmi? Deyirsən ki, nə eləyəsən? Yaxşı, bundan əlavə, 100 manatdan əlavə sənə dövlət pulu verirmi? Sosial müavinat üçün müraciət eləmirsən? Hə. Nə deyirlər? Onlar kömək eləmirlər. Nə deyib kömək eləmirlər, Fərid? Heç nə, elə belə deyil ki, çıx, gel buradan. Yaxşı, dövlət sığınacaqları var ailə başçılarını itirənlər üçün. İstəyirsən oraya yerləşmək? Orada məsələn yemək verirlər, qalmaq olur, təhsil ala bilirsən. Yerləşmək istəyirsən. Heç müraciət eləmirsənmi? Onda nə deyiblər? Uşaq evinə aparmaq istəyirlər, amma orada qorxuram. Orada deyirlər ki, döyürlər. Kim döyür? Kim aparmaq istəyirdi? Polis aparmaq istəyirdi, mən getmədim, qaçdım. Haranın polisi? Xatay polisi, 15 kal kolonya. Hə, sən bunları yığanda sənə yaxınlaşdılar ki, niyə yığırsan, niyə məktəbə getmirsən? Sən də dedin ki, vəziyyət belədir. Hə. Onlar da sən aparmaq istədilər. Bax, Fərid, belə deyək, evin də kirayəsini pulunu verə bilmirsən, vəziyyət də ağırdır, yeməyə də bir şey tapa bilmirsən, zibillikdən dolanırsın. Azərbaycan xalqı, bunu bizim televiziyada 10 minlərlə adam görəcək. Sənə kömək eləmək üçün hara gəlsin, nətər tapsınlar səni? Sabınçıya. Harasına? Dəmir yol vağzalı. Dəmir yol vağzalının yanında qalırsan. Bir qonşulardan bir iki nəfərin adını deyə bilərsən mi? Emin Elçin. Bunlar səni tanıyırlar. Dəmir yolu bağzalının yanında, arxasında, belə deyək. Orada kirayda qalsın, ayda 100 manat verirsən, hə, kiraya? Bəs kiraya pulu necə düzəldib verə bilirsən? Belə. Çətindir deyirsən. Qurban məni, Allaha dua elə də mən 7 manat verirəm, qarşıq. Hə? Allaha dua ilə də mən 7 manat yığam, yaxşı xayş edirəm. 7 manat yığmasan nə olacaq? Evdən qovacaqlar. Bu axşam qovacaqlar, hə sənin? Hə.